Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Mən bugün türk qardaşlarımın üsulunda plov hazırladım. Bunun reseptini sizlərlə paylaşmaq istədim. Əgər sizin üçün maraqlıdırsa, mənimlə qalın. Qazanı ocağın üzərinə qoyub, bitki yağı əlavə etdim. 2 ədəd soğanı doğrayıb yağa əlavə etdim. İndi soğanı burada biraz qovuracağım. Soğanı biraz qovurduqda içərisinə kiçik-kiçik doğradığım toyuq filesini əlavə edirəm. Yuyub, doğrayıb, duzlayıb, istiot vurmuşam. Ətə. İndi bunu soğanla qovuracağım. Ətlə soğanı 4-5 dəqiqə qovurdum. İndi uzun-uzun kök doğramışam. 5 ədəd kökü əlavə edirəm. Təxminən 3 dəqiqə köklə əti, soğanı birlikdə qovurdum. Gördüyünüz kimi uzun düyünü yumuşam. İndi qazanıma əlavə edəcəm. Dəqiqə də düyünü qovurdum. İndi noxudunu əlavə edirəm. Göy noxud. Bir banka konservləşdirilmiş göy noxud yumuşam. Və çaydandan qaynamış su əlavə edirəm. Üzünə çıxana qədər. Duzunu əlavə edirəm. Duz istiot zövqə görədir. Duzunu əlavə edib, qapağını qoyub, vamxodda bişirirəm. Gördüyünüz kimi yeməyimiz qəşəng qaynayır. Suyu tam quruyana qədər qaynayacaq. Suyu qurduqdan sonra vamxodda dəm almağa qoyacaq. Dəyərli izləyicilərim, gördüyünüz kimi suyu tamamən qurudu. İndi zəif xodda, çox az bir xodda dəm almağa qoyacağım. Yeməyim artıq hazırdır. 10 dəqiqə vamxodda dəm aldı. İndi sizlər üçün servis edəcəm. Plovum hazırdır, dəyərli izləyicilərim. Sizlər üçün servis etdim. İnanın, çox ləzzətlidir. Əgər bəyəndinizsə, bəyəndi düyməsinə basın. Videomu paylaşmağı unutmayın. Yeni-yeni videolarda görüşənə qədər.